30 apreldə bu cihazlar WhatsApp-la vidalaşır. Milli Az-Az xəbərə istinadla bildirir ki, mesajlaşma proqramı olan WhatsApp aprelin 30-undan etibarən bəzi cihazlarda fəaliyyətini dayandıracağını açıqlayıb. Çoxlu istifadəçi sayına malik olan mesajlaşma proqramı WhatsApp indi təkcə əyləncə üçün deyil, həm də biznes üçün istifadə olunur. Bu səbəbdən bir çox WhatsApp istifadəçilərinin istifadə etdiyi cihazlar indi tətbiqin yeni versiyaları ilə uyğun gəlmir. Bu vəziyyəti nəzərə alan WhatsApp bəzi əməliyyat sistemlərinin artıq istifadə edilməyəcəyini və bu sistemlə işləyən telefon, planşet, kompüter kimi cihazları dəstəkləyə bilməyəcəklərini bildirərək istifadəçilərini mütəmadi olaraq cihazlarını və ya əməliyyat sistemlərini yeniləməyə dəvət edir. Dəyişdirilməli olan cihazları təqdim edirik. Android İcicriyam Sandviç əməliyyat sistemi ilə işləyən mobil telefonlar. Android 4.1 və daha aşağı əməliyyat sistemi olan cihazlar. iOS 10 və ya daha aşağı əməliyyat sistemləri ilə işləyən cihazlar artıq WhatsApp-dan istifadə edə bilməyəcək. Yəni, Android-in Apple Pay, OneAndroid, Jupchaki 1.5, Donut 1.6, Edgewire 2.0, Froy 2.2, Gingerbread 2.3, Honeycomb 3.0 və Ijijiam Sandwich 4.0 versiyalarından istifadə edənlər WhatsApp-la vidalaşacaqlar. Qeyd edək ki, cihazınızın WhatsApp ilə uyğun gəlmədiyini öyrənmək istəyirsinizsə, bunun üçün parametrlər bölməsinə keçid edib, sistem məlumatı üzərinə klikləyin və oradan cihazınızın xüsusiyyətlərinə baxın.